Ben Rozmetif Behzat. Data Okul Merkezi'ni, SMM kursunu ikinci ayında okuyma. Biz bu sahaya gerçekten herhalde köp nel ikkilençli boğa. Köp neler abart görgen ben, pat kurslara, köp işin etik görgen ben. İşin etken ben, iş yakışı lakin mecburlukta etken ben, bu tapışı için. Yıbı data gemden ki, SMM örgengenden ki, ucu işlet tutma, özüm ne dedi? Özüm hobim işime aylandı da. Data gelenden ki, SMM kursunda şunu her sen gördüm. Özüm işlet durgan işim, özü bir gap bak ol. Sen özün yakın işin etsen, işlemem sen de. Şu denli her bir neyse özüm murt görgenden ki, ahır şu SMM'in açısında kalışa karar ettim. Yıbı neyse şu data okul merkezinin SMM kursu Türk gibi oldu desem, doğru buladım. Şu ders verenlere yaxşı, ustazla profesyonel örgətədi. Və bir adam özü örgənəmən desə, həmən hər səni ətib bilədi. İndi örgənməyəcək adama min profesyonel gəsənin faydası yox. Adam özündə qızıqışı bulsa, özü ətəmən də özünə işansı belini bağlayıb çıxsa, adam köp nərsəni ətib bilədi. Qılamın özünə işansı. Özü bizə Gürüqtay balla bilən 4 bolub proyekt aldıq. Giyim dükan. Giyim dükanını başından ona ad qoyub an verdik. Logotipini özüm yasadım. Bunu banner yapıp çıxardı. İndi şu üstünə Camilla Brand. Aytavarın gəpbi. Camilla Brand də bunun bannerlərini nəmi yasab. Ki aynada rəsmə üçəcək vaxtı arkasına koyadı onun. İbi afişası. Həməsi özüm ettim. İyi, abloş gələn düz işinə bölgəndik. Aşı Camilla Brand YouTube durğandayı həmə koyulğan nərsələ yazılğan gəplə həməsi şu ustazımı örgətgən vəzərinə. Logotipinəm şu dərsi örgəngən nərsələrinə yasağınman, abloşkələrinə, ki video alışları, bunu copywriting tekstları, neçə bir yazılışı gərək, lead yazılışı gərək, call to action qısmı, nomerlə, həməsinə şu dərsi örgəngən nərsələrinə yazıb taqla bürpünüz. 100% şu nöl öpkəvədim, 100%, 100 bulmasam, az alınqan bilim bilən, ucu nəticə bar. Əmmə yaşla özü ictimai tarmaq qazı, şonqı gitgən dəsəkən boladı, şu qatarı mənəm. İctimai tarmaqda kuru otura verməyin. Bunda şu SMM şunu inərsə, ictimai tarmaqda biznesini yürütüb bərədi, güc edirib bərədi. Instagram, Telegramda bekarsın nərsən ətik oturmayın. Şu Instagram, Telegramda bir biznes abi şunu da dikləsə, özünən pul boladı. Bu yürütüb durğun adamam, koşumça daramət desən boladı. Özü şaxsat sabirli bir gəpi bakıb, asallaşdır, mexir üvətdir. Bizim vazifamız nə mə? Osonlaşdır və mexir uyğa. Gələcəkdə maqsad, şu proyekt alıb, öz məni maqsadımın arasında birisi var, şu data da işləyiş, data işə giriş. Eminə SMM ustazı olub. Data da işləyiş niyət bax, əgər nətsək, xudaq alasaq. Dünyanın öziyyəti şif olsa, təlim tızımı nə? Elon Musk'ın bir gəpbi bax, təlim tızımı öziyyəti işdən görə, Mars adam apçıqış asarraq da. Təlim tizimini doğulasaq, bu asan məhz, köp yıllar yetədi, ləkin təlim tizimi doğulansa, məktəbdə balla gərəkli, özünə gərək nərsə, şurada örgətilib məktəbdə, ki, doğru xəyata qadanması kissə, yaxşı olad da buydu. Enkətdə motivasiya, məsələn, adam bu xəyata gəldi, nəçün kuru Xarəzindən çıxmayın, ölkə getişi gərək? Nəçün Dubaya barmasıq gərək, nəçün Amerikan görməsi gərək? Nəçün kuru Nexia, Matiz, Malibu, Captiva minci gərək, nəçün Lamborghini minməsi gərək, nəçün Mercedes minməsi gərək. Ulan, min durğun adamda bizədən artıqca yox, bana bir kəlləsi var, iki gözü var. Ətib biləmiz, ətsək. Qılavın üçün nərsə motivasiyon dedi, nəçün uladan nə olmuş ki əmləyəm. Şu kəlləyə gəyənlər səni ətəş. Uy alıb oturmayın, qorxıb oturmayın. Əvvələn var şu gərəkli bilimləni alıb, ətəş. Hayata gəlçimizdən, maqsadam, səbəbəm. Xuda aytıqan nələni ətib, bu dünya sınavı özü, sınavda yaxşı əməllən ətib, kuru bir yaşa bütü getişməz. Özüzdən bir yaxşı at qaldırıb, keyin bir adamlara bir yengillik ətib, məsələn, Steve Jobs-ın əsək, ölüb getdi, ləkin bunu bilimi həli qollanıb durdu dəsəkən boladı. Məsələn, Əl-Xarəzmiyəm, Əl-Xarəzmiyin addığına alqoritmi, bizə telefon, bundan 100 ildən kəndi çıxadım kompüterdən, Əl-Xarəzmi yörgətdən bilim şu kompüterdə qaladı.
adı içmedi. Şu Allah'ın yolunda yürüp, adamlara bir yaxşı bir nə kaldırıb, öz izdən bir yaxşı nə kaldırsaydı, bundan yaxşı nə yoktu.